Ben Abdullayev Server, 25 yaşındayım. Ürgenç Devlet Üniversitesi arkitektur ayırmalısını bitirgen ben. Arkitektura kızgavan, özümde sahip. Arkitektura kızı kız, su, mene atam arkitektur boğan. Şunu nelerini görüp, kan da bana, su başlıyordum. Bu su vaxtımda bir iki biznesle başlıyor ben çoğularımı. Misal için, iskene siyah var, payniyet açık öpme, ailemin özünü, iktisadı için. Dərsdə hazır 3D Max'da işləsini gördünüz. Şu bizə zakaz vergen klient olsun, başka olsun mızazlara təsəvvürünü şu gözü bilən görgənliyət, görsətiş, təsvirləb bəriş. Bu kağızda çıxanımızda çünmin kalışı mümkün 3D Max'da çizdin hayati etib görsətib bəriş. Şu arzusunda iyi deyəsən əsən. Bəndəcə arxitektura boyunca çıxıb rəqləşət görürüz. Arxitektura boyunca şu instituatda işləyənlərimiz var. Kafe, məktəb, yəni hər kim üçün həddini özü, gen plan işlədik, üyləni, hər xil üstünəsələ işlədik. Dünyanın özgətirisini bilmərəm qudan, ləkən əgər bu vaxtını qaytarıb bilgənimdə, yırtaraq başlayadım bunu institut kurgan vaxtımda, zaman bilən dəngləşdirib, zamanavi yönalışda şu istəri okul mərkəzində ürgən ələdim. İndi mən benim tamamlağımdan ki, 2-3 yıl proyektli firmada adli mütəxəssis olub işləyəcəkmən. Əməldəyim görüş üçün. Keyin, 2-3 yıldan ki, daxalasa az qına məbləğ yığıb, proyektli firma açıq niyədim mən.